yüzünden kanlı yaş akan, hasretle yollara boylanıp bakan. Hoş haber güzleyen güzel Karabağ, delebe sevinci kısmetin oldu. İllerdi gözümden kanlı yaş akan, hasretle yollara boylanıp bakan. Hoş haber gözleyen güzel Karabağ, galebe sevinci kısmetin oldu. Oyladın düşmenleri üstüne, mert oğullar esirgiler baktırdı. Azal olsun obaların elleri, kısas alın esir zafer vaktidir. Oynadığım düşmenleri üstüne, mert oğullar esir biner vaktidir. Azal olsun obaların elleri, kısas alın esir zafer vaktidir. Kısasalım esir zafer vaktidir. Şehit generalim ruhun şad olsun, kanını hiç zaman yerde koymarım. Mübariz oğullar getiren vatan, biz seni hiç zaman darda koymarız. Şehit generalın ruhun şad olsun, kanını hiç zaman yerde koymarız. Mübariz oğullar getiren vatan, biz seni hiç zaman darda koymarız. Düşmenleri üstüne, mert oğullar esir biner vaktidir. Azal olsun obaların elleri, kısas alın esir zafer vaktidir. Oynadığım düşmenleri üstüne, mert oğullar esir biner vaktidir. Azal olsun obaların elleri, kısasalım esir zafer vaktidir. Kısasalım esir zafer vaktidir. Oynadığım düşmenleri üstüne, mert oğullar esir biner vaktidir. Azad olsun obaların elleri, kısasalım esir zafer vaktidir. Oynadığım düşmenleri üstüne, esir biner vaktidir. Azad olsun obaların elleri, kısasalım esir zafer vaktidir. Kısasalım esir zafer vaktidir.
bu vatana kurban da verey. Yurdumuz azad olsun hoş ömür sürey. Elimin arkada yığı gidiyorum. Bir dəqiqə xatirə məhz dinləyəyim. Bugün bizim sevimli günümüzdür. Yəni Azərbaycanın uzun müddətdən bəri, hardasa 30 ildən, 30 illər vaxt zamanında mənfur düşmən tərəfindən torpaqlarımızın işğal edilməsi və onun azad edilməsi günlərini yaşayırıq. Çox sevindirici haldır ki, bu mənfur düşmən 30 ildə elə bilirdi ki, aldığı torpaqlar onlarındır. Elə düşünürdü ki, Azərbaycan xalqı həm biz torpaqlarını almışıq, həm də mənəvi ruhunu öldürmüşük. Amma onlar indi başa düşürlər ki, onlar çox böyük səhv edirlər. Onlar indi başa düşürlər ki, 90-cı illərdə, 92-ci illərdə Murovun şaxtalı, qarlı torpaqlarında ananın qucağında Azərbaycan bu bölgələrinə göndərdiyi 5 yaşındakı, 3 yaşındakı uşaqlar böyüyəcək, həmən torpağa qayıdacaqlar. Bir gün biz fəxr edirik, şəhidlərimizlə fəxr edirik, qazilərimizlə fəxr edirik, əskərlərimizlə fəxr edirik ki, onlar mənfur düşməndən torpaqlarımızı azad etdilər. Onlar təkcə torpaqlarımızı azad etmədilər, həm də bizim layiqətimizi, mənəviyyətimizi yüksətdirlər. Şəhid olanlarımız var, qazilərimiz var. Bu dəqiqə qarın çoğunun içərisində qalan əskərlərimiz var. Onlar vətən qoruyurlar. Başda ali baş komandan olmaq şərti ilə hərbi əskərlərimiz, hərbi rütbələri afserlərimiz, zabitlərimiz böyük rəşadət göstərdilər. Bu torpağı mənfur düşməndən azad etdilər. Biz hələ əskərlərimiz, qazilərimiz hələ də hərbi xidmətdədirlər. Biz onların hamısını qarşılayacaq. Və heç vaxt yaddan çıxarmamalıyıq ki, birinci vətən müharibəsində də, Qarabağ döyüşlərində, ikinci Qarabağ döyüşlərində də şəhid olanlar, yaralananlar hamısı bizim əzizlərimizdir. Mən bütün hərbi hissəyə, orduya, arxada dəstək olan Azərbaycan xalqına sizlərə minnətdaram ki, biz belə bir təntənə ilə öz hərbi xidmətdən təxriz olunan əskərlərimizi qarşılayırıq. Allah canınızı sağ eləsin. Burdan da indi gedirik Tatara məhliyə. Orada da yəni sözümün arxasını orada da deyəcəm. Orada da bizim qəbirsandığında bir şəhidimiz var. Orada da danışacağıq. Çox sağ olun. Və bir gün mən hesab edirəm ki, bizim yenə də iki də qazimiz, əskərimiz hərbi xidmətdən qayıdacaq. Ağaçını gözləyirik. Fərbini, Edmini gözləyirik. Hansı gəlsə də yenə də biz hazırıq, yığıb gətirəcəyik, görüşəcəyik, tədbirlərimizi keçirəcəyik. Allah qoysa bütün hərbi xidmət olanlarımız qayıdandan sonra daha böyük, daha iraq tədbirimizi keçirəcəyik. Çox sağ olun. İndi də gedəyən obrə qəbirsandığınıza.
işe giden de güler yiğitler. Otlardan sıyrılıp gelen yiğitler. Mən bayağı orada qeyd elədim ki, haradasa qarlı çoğunlu vaxtda ananın, atanın yanına gələn körpə bugün döyüşlərdə iştirak elədi. Bugün biz də elə oğullarla fəxriləyə bilirik. Bugün şəhidimiz Azad, onun adını daşıyan Azad hərbi xidmətdə fəxrlə iştirak elədi. Şəhidimizin adını daşıyan Səxavət, Allah canını sağlasın, qadir oldu və vətən uğrunda çox yüksək səviyyədə döyüşdü. Dövlətimiz həmən bu hərbi xidmətdə iştirak edənləri də unutmur, unutmayacaq. Onları ordu və medallarla, müxtəlif ordu medallarla təbrik edib və mən arzu edirəm ki, davamlı olaraq vətənpərvərlik hissi bizim aramızda qalsın. Heç vaxt nə qədər güclü birlikdir, o qədər güclüyük. Mən istərdim ki, bugün qazimiz Səxavət iştirak edir burada. O da öz arzuların, öz fikirlərin həm qazidir, həm də şəhid adını daşıyır. Səxavət, buyur, sən də burada bir də ürək sözü deyir. İndi biz müharibədən sonra, döyüşdən sonra indi gəlib burada kənd cəmatımızın yanında, dostlarımızın, qardaşlarımızın yanında danışmaq həqiqətən də əvvəlkinə nisbətlər əvvəldə münasibətdə olduğumuz insanlarla danışmaq əvvəlkinə nisbətən biraz daha fərqli gəlir insanlar. Çünki, belə deyim, daha ürək açıqlığından insanların qarşısında danışa bilirsən. Çünki biz uşaqlar, bu müharibədə iştirak edən uşaqlar, hamısı uşaqlar, necə başa salır? O vətənin o dar günündə, yəni Fəxrəddin mənim də keçən dəfə də bir məclisdə dedi onu, heç kəs yəni sıxılmadan, çəkinmədən biz hərbi xidmətə gedəndə, müharibəyə gedəndə hara getdiyimizi biz çox gözəl bilirdik. Hamı gülə-gülə getdi. Yəni burdan yola salanda özünüz də gördünüz. Hamı gülə-gülə deyib gülə-gülə getdik. Şükür Allaha ki, bu günləri hamımız sağ-salamat qayıtmışıq, buradayıq. Yəni vətənimizin dar günündə hamımız əl birliyi ilə vətənin dar günündə vətənin köməyinə yetişdik. Allah hamının canı sağ eləsin, Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, yerdə qalan xidmətdə olan əsgərlərimizə sağ salamat evlərinə dönsünlər. Çox sağ olun. Bax, kiminsə ürək sözü var, bəlkə kimsə söz demək istəyir. Burada bax, döyüşdən, Qarabağ döyüşlərindən gələn uşaqlarımız var. Kimsə ürəyinə söz keçirsə buyursun desin. Yəni biz hələ bu arzı davam edəcəyik. İndi bu gün mən hesab edirəm ki, bir neçə Qarabağ döyüşçülərini də qəbul edəcəyik. Allah qoysa, ağa kişi gəlir. Sonra Əmirhan oğlu gəlməlidir. Biz aldığımız məlumatı görürük. Fərqi yoxdur. Kim eşitsə ki, kimsə gəlir, məlumat görür Mirzə Qurbanlıdan, Uzun Babalıdan. Hamısı bizindir. Hamımızı qarşılayacağıq. Allah canınızı sağ olun. Sizə də təşəkkür edirəm ki, bu soyuqda əziyyət çəkib yığılırsınız bir yerə. Çox sağ olun. Təşəkkür edirəm. İndi gedəyin. Uşaqlarımıza göstərməsin, ay Allah.
Çiğdere'de gazimiz herbi kuvveti olanlarımız gelir. Ama sallı kabir sandığında şehidin kabri üstünde olduk. Allah kendine rahmet eylesin şehitleri. Satana Mehmet kabir sandığının şehidin kabri üstünde olduk, sözümüzü düdük. Allah evinde eşinde eylesin. Şimdi biz buradan çıkırız. İki sefer de Bakı'dan çıkırız. Her bir işler biz. Kenarda olmayalım. Birazdan zengi gideceğim. Gelip o iki sefer de karşıya. İki sefer ya üç sefer gelir bir yakın günde. Elmir gelirse bilemiyorum. Bir de Elmir'dir. Emrah'ın oğlu gelir. Abbasal'dan bir de ağaç kişi gelir de. Bir de onlar da karşıya.